Gördüyünüz bu kadrlar hansısa bir rayon veya ucgar kentte çekilmeyip. Bura Xəzər rayonu Binə qəsəbəsi Dadaş Bünyadzadə küçəsidir. Qəsəbə sakinləri yaranan antisanitar vəziyyətin aradan qaldırılması üçün ilk xəbərin qaynar xətt nömrəsinə müraciət edərək bildiriblər ki, məişət tullantılarını nə atmağa yerimiz, nə də ki atılan zibilləri vaxtında təmizləyən var. Gəldik və gördük. Elə sakinlərin dediyi qədər var idi. Ərazidə çəkiliş apardığımız zaman şahidi olduq ki, dörd bir tərəfi antisanitar vəziyyət cəngini alıb. Məişət tullantıları üçün nəzərdə tutulan qutuların olmamasından burada zibillər yerə, dəqiq olsa tam yola tökülür. Gördüyünüz bu ərazidə antisanitar vəziyyət hökm sürür. Elə kadrlardan da göründüyü kimi sakinlərin haqlı narazılığına bu vəziyyət səbəb olur. Burada vaxtıykən sakinlərin dediklərinə görə zibil konteynerləri olub, lakin sonradan yığışdırılıb naməlum səbəbdən və onu da qeyd etmək lazımdır ki, insanlar bura zibili atır, bu antisanitar vəziyyətdə külək bu zibili qaldırır qonşuların həyətinə, eləcə də bilinməyən şəxslər tərəfindən burada zibillər yandırılır və bu da ifunət qoxusuna səbəb olur. Hər dəfə külək əsdikdə isə yerə atılan zibilləri səmada, daha sonra yaxınlıqda yaşayan sakinlərin həyətlərində, hətta evlərində görmək mümkündür. Sakinlərin sözlərinə görə tullantılar üçün nəzərdə tutulan ərazi, yaxınlıqdan keçən su kanalını da özünə hədəf tutub. Bu ərazidən su kanalı keçir, zibillərin vaxtında yığılmaması bax bu görüntüyə səbəb olur, məişət tullantılar su kanalına tökülür. Bura zibilxana deyil, bura pastan, yarım stansı var burada, bura yaşayış yeri deyil. Bak külək vırır, salafanı yandırırlar, külək külü, nə bilim tüsünü hamısını doldurur evin içine. Salafanı yaxını yıxıştırmırlar, salafanlar kaldırır külək evin, həyatından bir salafandır külək. Bak toz, özü bakın, bak görsən külə bak, kaldırır bütün evə doldurur həyatın içine, evin içine doldurur hatta. O da ki, bir uşaq var, öskürür, hastalanır tüsüden. Bu yüz, buna yüz, buna zibil, buna lavgelasında, buna zibilli, başka yer aparsınlar, burası zibilxana değil, burası yaşayış yeridir, burası pastansıdır, olmaz burada, pazar macar olabilir, her şey olabilir. Sen görsen itler burada doluşur zibilliye göre, yoldan yine gidip hareket edebilmirik. Uşaklar mesela bu yüzden ki sende, bu yol yani kabristanlığa taraf gelir, yani o yüzden ölenlerimizi ziyarete gidebilmirik. Biz xayişimiz olur ki, yani zibillerle, yani vaxtı vaxtında temizlensin veya yeşiller koyulsun. Veya yerler bölünsün, ayrı ayrı yerler, yani çok buraya yüklenmesin diye. Yani sözümüz ona göredir. Xayişidir, yani buna bakılsın. Her şey göz qabağındadır. Vaxtıykən dəmir de koyurlar bura, qablar da koyurlar. Yani dolur zibil, ne bileyim, yani çatdırmırlar deyim. İşçi ehtiyacları var deyim, ne bileyim, yani avtomobilə ehtiyacları deyim. Yani yığışdırmırlar, vaxtı vaxtında yığılmır, ne deyim. Klonkalar, salafanlar, bir an balaca külək olur, yolun içine tökülür. Yani özümüz yıxışdırırıq, yani bacardığımızdan da. Yine zibilliydi, daha göz qabağındadır, ne demek olur? Zibil dolu oldu burada, itler de dolu olur, bol olur. Vallahi gündə 3 tane, 5 tane görürsen oradan buradan çıxır. Hele küçelerde zaten zibilliydi, itler olur da. Hamı bilir ki, gelirler, yakin ki, yiyirlər, doyurlar, qidalanırlar buradan. Sonra elə bu küçeler gezin. Məsələ ilə əlaqədar Xəzər rayon Binə bələdiyyəsinə üz tutduq. Əfsuslar olsun ki, bizi qəbul edən olmadı. Bilmirəm, kamera qarşısına çıxmaq istəmədilər, yoxsa verəcəyimiz suallardan çəkindilər. Lakin bir o bildirildi ki, kənd nümayəndəliyinin əməkdaşları ərazini tez-tez təmizləyirlər. İndi isə siz deyin, bu ərazi təmizlənənə oxşayır, yoxsa yox. Ümid edirik ki, bizim çəkiliş etdiyimizdən sonra bu əraziyə zibil konteynerləri qoyulacaq və ya məişət tullantılarının atılması üçün yer ayrılacaq.